Salam əziz dostlar, bir dənə mahnıya qulaq asın, ondan sonra danışacağım. Diqqət qulaq asın. İnsan an qulağa mənə tikintə fərdə işləyir. Günə 15 manata, 17 manata. Düz belə kimi insanlar nə qədər çalışsan, qabağa çəksən, getməyəcələr qabağa. Çünki fərdədir, çünki kasıbdır. Qalar, bu qardaşın nömrəsini etiketləyərəm aşağıda. Kimsə öz ad günlərində, şənliklərində istəsə, burası qiymətə gəlib ifa edəcək.